Dostlar, yeni mövsümdə Telesəhərin maraqlı rubrikalarından biri də eksperiment rubrikasıdır ki, hansı ki elə siz paytaxt yollarında baş verəcək hər hansısa bir hadisələrə reaksiyanız yoxlanılır. Küçələrdə, döngələrdə fərq etməz. Biz keçən dəfə bir balaca uşağın küçəyə düşüb sakinlərdən siqaret istəməsini şahid olduq 10-11 yaşında və görək reaksiya necə olacaq. Çox sərt reaksiyalar gəlmişdi həmin zaman, bəli. Bu dəfə nədir? Bu dəfə hansı həmin balaca oğlan bu dəfə sakinlərə yaxınlaşıb, deyir ki, bəs ailəm mənə təzyiq eləyir, şiddət göstərir. Deyəsən, əmisi də orada bir əmi obrazında bir şəxs var. Uşağa müəyyən təzyiqlər göstərir, danlayır. Görək sakinlərin buna insanlar, deyəsən, bu dəfə də sərt reaksiya göstərib. Gəlin, baxaq, görək cəmiyyətin buna mövqeyi necədir? Yaxınlaşırsan insanlara, yaxşı. Mən mənə kömək eləyin, keçəsən arxalarına, mən kömək eləyin, mən də yaxınlaşırdım, sən çəkirdim bura. Oldu, başlayaq. Başlayaq. Başladıq. Xalan, ola, kömək eləyin, mən mənə döyürəm. Ola, xayş edin. Abura gəl. Abura. Keçəs tarafa. Sakin deyək, sən bilmədim, şimdə hara geçsən sən? Xalan, ola, kömək eləyin, mənə döyür. Əmin mənə döyür, ola, kömək eləyin. Abura. Min dəfə sənə deyirəm ki, ağıllı ol. Ola. Düş qabağıma. Ağol, nə ola, kömək edin, mənə döyüm. Sən kimdə nə kömək istəyirsən ki? Kəs qabağıma, düş tərəfə. Ola, kömək. Gəl bura. Varım. Sən min dəbi deyirəm ki, ağıllı ol. Yaxşı eləyirəm. Xeyr ola. Xeyr ola nədir, xanım? Niyədir? Özüm bilərəm. Elə də döyüm, niyədir mənə? Ağılı hərəkət eləmir, ona görə. Yoxdur, başlasın. Yeniyib, ağılsız, nədir saxlayıb? Kime geldi, yaxınlaşır söz deyir, nə bilim, ay, xanım, sizə dəxliyyət yoxdur, özüm bilərəm. Bu deyil, olmaz. Yaxşı eləyirəm, bu döyülməlidir elə. Olmaz elə şeylər. Adam kimi başa. Xanım, sizə dəxliyyət var bir şey. Sən elə alın. Sən elə alın. Sən elə dəxliyyət var. Arı lazımdır, onda mən də orqunlara müraciət edirəm. Gedin kimi istəyirsiniz, xəbər eləyin. Neynəsiniz? Xanım, sizə nə dəxliyyət var? Qardaşım, oğuz, özüm bilərəm. Gəl tərəfə, sən min dəfə deyirəm ki... Gəl çıxın gedin də. Ola. Xahiş edin. Xahiş edin. Nə dəxliyyət var ki? Kimə deyirsən, nə dəxliyyət var ki? Zəhmət olmasa çıxın, gedin. Gəl bu tərəfə sən də. Mənim, nə ola, kömək eləyəm. Ay, sən söz eşitmirsən, hə? Oğlu, ki, olur mu? Qardaşım oldu, nə olur ki? Qardaşım oldu. Mənim, kömək eləyəm, döyüb mənim şəhəm. Gəl bu tərəfə. Elə şey oldu. Öz qardaşım oğludu, istəyərəm, döyərəm, istəyərəm. Yox, oğlu, qızı oldu. Öldürmək ayrı bir şeydir. Mən lazım, mən tərbiyəni döyərək verirəm. Adam, nəsə olsa, belə olmaz. Xanım, mən tərbiyəni döyərək verirəm. Necə verirsən, döyə döyə. Hə, mən döyə döyə. Sən də döyüblər elə tərbiyə. Hə, mən də döyüblər, mən də döyürəm, xanım. Niyə? Sən səhv eləyirsən. Sizə heç bir dəxliyyət yoxdur. Necə mənə dəxliyyət? Xahiş edirəm, xanım, yolunuzu gedin siz. Necə mənə? Uşaq qorxur, görmürsən necə əsir. Elə şey olar. Qorxmalıdır ki, tərbiyə olsun da. Xanım, sizin uşağınız var. Hə, var mənim uşağım. 8 yaşında uşağım. Siz gedin mehriban tərbiyə olun, mən döyürəm. Yox, belə tərbiyə eləmədir, əsir o. Əsli mənə dəxliyyət var ki, bu əsməlidir ki, böyüyəndə adam olsun. Sən qardaşlara bax, görürəm sən necə adam olmuşsan. Elə çox sağ ol. Elə evində başa saldı, nə eləyirsən ki? Elə evində başa saldı, mən narahatım. Yolda, yolda gələndə, yəqin yolda ki, tərbiyyəsizliyə eləyib ki, mən öz uşağıma başa sağlam da. Öz uşağıma qara evində. Mən yolda başa saldım, elə sizə niyə dəxliyyət var ki? Necə dəxliyyət var? Qaqa, sən belə gəlirsən, üstünə borcu var. Borcu belə, mənim yerişim belədir. Allah yaxşı, bu mənim uşağım da, mənim qardaşım da. Allah ömür versin. Mən bunu döyərəm də, öpərəm də, sənə nə dəxiyyət var? Necə yəni dəxiyyət var? Bu evində elə nə yiyirsən? Gəl qulağa, söz söyləm uşağı mən cəmaatdan əsrini. Dəxil var, tutursan uşağı boynuna beləsə sıxıram. Bunu sən, qulağa, İsmail, qulağa, qulağa. Adın nəsə? Akil. Harada qalsın sən? Nə dəxil var adın? Necə yəni dəxil var ya? Səhər gün ortaq şimdi mənim verirəmsə, deməli mən qalışım. Hani başım xarabdır, nə edirsən ora? Yer çıx get, yer çıxın. Ay, yer çıxın. Gəl ayman da, şəşə. Azərbaycan televiziyasının ekstra görüşü sağ ol. Minnətdaram. Ay, da biz reaksiyanızı çox sağ ol.